Şəmkir rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları rayon ərazisində avto xuliqanlıq edən daha bir sürücünü saxlayıb. Çox avazlı səs siqnalı ilə rayon sakinlərinin dinciliyini pozan şəxsin Tural Hüseynov olması müəyyən olub. Hüseynovun sürücülük hüququ olmaması azmış kimi avtomobili saxta dövlət nömrə nişanı ilə idarə etdiyi də müəyyən edilib. Yol polisinin müvəqqəti duracağında avtomobillə baxış keçirilən zaman sözü gedən əlavə avadanlıqlar və saxta dövlət nömrə nişanları aşkar olunaraq götürülüb. Vaz 2106 markalı avtomobillə yollarda intizamsızlıq edərək yol hərəkəti qaydalarını kobud şəkildə pozan Tural Hüseynov avto xuliqanlığı etdiyini səmimi etiraf edib. Eyni amələ görə ikinci dəfə inzibati məsuliyyətə cəlb olunan şəxs xətasını cavanlıq səfi kimi dəyərləndirib və sakinlərdən üzr istəyib. Balanı qaldırmışam sas bozu qoymuşam, siqnal, siqnal olmuşam maşını. Başqa da arxasını endirmişəm belə. İnzavanlıq dolubdu. Belə də rayon sakinlərinin indi nəsə narazılıq, narahatçılıq olubsa, yəni Düzürsün. Şəmkiray rayon polis şubasının Dövlət Yol Polisi bölməsinin əməkdaşlarının keçirdiyi yoxlama tədbirləri nəticəsində məlum olub ki, əvəllər inzibati xətaya törətdiyinə görə inzibati qaydada həbs olunan rayon sakini Tural Hüseynov özünə məxsus V2106 markalı avtomobili dövlət qeydiyyat nişanı olmadan idarə etməsi, ona əlavə avadanlıq quraşdırması, konstruktiv dəstəyi gedərək yollarda insansızlıq törətməsi, yol hərəkəti qaydalarını çox sürətlə pozaraq avto xulqanlığı etməsi məlum olub. Tural Hüseynov avtomobillə birlikdə saxlanılıb, avtomobil müvəqqəti duracağı qurulub. Dövlət Yol Polisi bölməsinin əməkdaşları tərəfindən onun barəsində protokol tərtib olunaraq baxılması üçün rayon məhkəməsinə göndərilib. Tural Hüseynov barəsində yol polisi əməkdaşları tərəfindən inzibati qaydada protokol tərtib olunaraq baxılması üçün məhkəməyə göndərilib.